Və Avropa Komissiyasının prezidenti Ursula von der Leyen ötən gün Cənubi Qafqaza, tək Azərbaycana yox, Cənubi Qafqaza səfər etdi. Azərbaycandan da Ermənistana uçdu, İrəvana. Amma Bakıda maraqlı bir gündəlik var idi. Əsas müzakirə mövzusu təbii ki, enerji və infrastruktur məsələləridir. Amma bununla da kifayətlənmədilər. Azərbaycan prezidenti İlham Əliyevlə birgə həm təkbətək görüş oldu, həm geniş tərkibdə görüş keçirildi və görüşlərin yekununda bir mətbuat konfransı oldu və tərəflərin maraqlı açıqlamaları ilə yadda qaldı bu mətbuat konfransı. Biz də orada izləyirdik, dinləyirdik və deməli, hazırda Azərbaycan 16 Avropa ölkəsinə qaz ixrac edir və bunlardan 10-u Avropa İttifaqı ölkəsidir. Üzv ölkələrdən də Prezident İlham Əliyevin də indi öz dilindən eşidəcək onu və ən böyük ixracçısı da bizim qazımızın Avropadakı İtaliyadır təbii ki. Və ümumiyyətlə çox maraqlı məqamlar var əslində burada. Deməli, bir qədər ondan danışaq, sonra biz Azərbaycan Prezidentinin çıxışını da dinləyəcəyik. Deməli, Azərbaycan Avropa İttifaqı iqtisadi əlaqələrində maraqlı nüanslar var. Məsələn, Avropa İttifaqı Azərbaycanın ən böyük ticarət tərəfdaşıdır və Azərbaycanın ümumi xarici ticarətinin təxminən 43%-ni təşkil edir. Məsələn, Avropa İttifaqı enerji əməkdaşlığı təbii ki, burada əsas hissəsini təşkil edir. Bu əməkdaşlığın 2025-ci ildə məsələn Azərbaycan Avropaya 12,9 milyard kubmetr qaz ixrac edib. Bu ölkənin ümumi qaz ixracının yarısından çoxunu və Avropa İttifaqının boru kəmərləri ilə qaz idxalının təxminən 8%-ni təşkil edir. Mətbuat konfransında Azərbaycan prezidentinin maraqlı fikirləri vardı. Oradan bir hissəni istəyərdik elə liderin öz dilindən eşidək. Bugün bizim qaz ixracımızın yarısı Avropa İttifaqının üzv dövlətlərinin payına düşür. Bugün Avropa İttifaqının 10 üzvü Azərbaycandan qaz ixal edir və burada da bu coğrafiyanın genişləndirilməsi üçün imkanlar var. Enerji təhlükəsizliyi bugün hər bir ölkə üçün milli maraq məsələsidir və Azərbaycan bir çox siyasi, diplomatik səylər göstərmişdir və maliyyə yatırımları etmişdir ki, müvafiq infrastruktur yaradılsın və bizim neft, qaz resurslarımız Avropaya yönlənsin. Cənubi qaz dəhlizi bizim birgə fəaliyyətimizin nəticəsidir. 3600-dən 1000 kilometrdən artıq boru kəməri şəbəkəsi bugün Azərbaycan təbii resurslarının Avropaya daşınması üçün əsas infrastrukturlu xəttidir. Dostlar, deməli, mart ayında da Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa Bakıda səfərdəydi və orada da maraqlı məqamlar danışılmışdı əslində və həmin səfərin davamı kimi tərənnüm olunur Leyinin, deməli, Bakıya gəlişi. Həmin mart səfərində deməli nələr danışılmışdı? Təkcə enerji əməkdaşlığı deyildi. Burada bəlkə də ilk dəfə bir kənara çıxmaları var idi. Müdafiə, təhlükəsizlik və rəqəmsal inkişaf sahələrində də yeni əməkdaşlıq məsələləri müzakirə olunmuşdu və ötən gün xanım diplomatın Bakı səfərində danışılanlar bunu bir daha təsdiqlədi. Məsələn, Leyen qeyd elədi ki, biz qlobal qapılar sərmayə proqramımız vasitəsilə Cənubi Qafqazda nəqliyyata, enerji və rəqəmsal keçidlərə 200 milyon avroya qədər qrant şəklində sərmayə yatıracaq və bu dövlət və özəl deməli investisiyalar hesabına 2 milyard avroya qədər çatdırılacaq bu məbləğ. Layihələrə Naxçıvandan keçən dəmir yol bağlantısı və deməli Bakı limanının inkişaf etdirilməsi də daxil ola bilər. Ursula von der Leyenin də deməli maraqlı açıqlamaları var. Onu da bir eşidək, sonra biz müzakirələrimizi davam edəcəyik. Avropa Komissiyasının maraqlı özünün əvvəldən açıqladığı istiqamətlər var. O istiqamətdə danışacağıq. Sizin ölkəniz nadir ölkələrdəndir ki, o regional sabitliyi və inkişafı irəli apara bilər. Azərbaycan özünün strateji əhəmiyyətini və regional reputasiyasını irəli aparır və bugün Azərbaycanla Avropa İttifaqı bağlantı sahəsində də yüksək səviyyəli dialoq həyata keçirir. Eyni zamanda burada rəqəmsal bağlantılardan da danışa bilərik. Regional bağlantı konfransının Bakıda keçirilməsini biz təklif edəcəyik ki, bu Avropa İttifaqını, Cənubi Qafqazı və Mərkəzi Asiyanı bir araya gətirəcək bir tədbir olacaqdır.
Ursula von der Leyen ümumiyyətlə bir sima olaraq, bir şəxsiyyət olaraq mənim həmişə marağımda olub. Gözəl bir xanımdır. Amma orada Azərbaycan olan gələcək əməkdaşlıqları xüsusilə vurğuladı. Amma bir ifadə işlətdi. Azərbaycan reputasiyası ifadəsi. Bunu nə demək istəyirdi orada? Hansı bir maraqlı məqama toxunursan, burada əslində bilirsiniz nədir məsələ? Avropa İttifaqı ilə Azərbaycan arasında xüsusən enerji sahəsində əməkdaşlıq hansı hadisədən sonra artdı? 2022-ci ildə məsələn xanım Leyenin başı səfəri var idi. İlk səfər idi. Biz həmin səfərdə də şahidi olduq ki, deməli Avropa İttifaqına Azərbaycan qazının ixracının artırılması məsələsi gündəmdə idi və həmin vaxt bir saziş də imzalandı tərəfdaşlığa dair. Və bu hansı hadisəyə, hansı məqama təsadüf eləyirdi? Rusiyanın Ukraynaya geniş miqyaslı hücumları fonunda baş verdi bu hadisə və Rusiya Avropa qazını bağlamışdı. Avropaya gedən xətti belə deyib bağlamışdı. Biraz qədər sadə dillə desək. Və qazsız qalan Avropa yeni enerji mənbələri axtarışına çıxdı. Və Azərbaycan öz qapılarını açdı Avropaya. Və belə olan halda təbii ki, Azərbaycanın, məsələn, ötən gün biz Ursula von der Leyenin çıxışında demək olar ki, hər abzasda biz bu ifadəni eşitdik, hansısa müxtəlif kəlmələrdən işlətdi ki, Azərbaycan bizim etibarlı tərəfdaşımızdır, Azərbaycana biz təşəkkür edirik, Avropa qazsız qaldığı bir vaxtda yardım əlini Avropa uzatdı, İlham Əliyevin ünvanına səsləndirdi ki, sizin liderliyiniz sayəsində iki tərəfli əməkdaşlığıma yüksək səviyyəyə çatdı və s. Məhz reputasiya dedikdə bunu nəzərdə tutur ki, Azərbaycan Avropa ilə əlaqələrini tam açıq şəkildə ortaya qoydu. Yəni, bütün imkanlarını səfərbər etdi və bu gün də çox qısa zamanda əslində ölkələrin sayı 10-a çatdı. Ümumilikdə dediyimiz kimi Avropada 16 ölkə və bunlardan 10-u məhz Avropa İttifaqı ölkəsidir və bu çox böyük irəliləyişdir təbii ki. Mən düşünürəm ki, bu həm də ona görə o fikirləri səsləndirirdi ki, 2-ci Qarabağ müharibəsində bəlli məsələdir ki, istər Avropa olsun, istər dünya mediasından biz qərəzli münasibət görürdük Azərbaycana qarşı və bu qərəzli münasibətin qarşılığında Azərbaycan Avropanın belə bir çətin zamanında öz qapılarını açması, humanist addım atması onların görür ki, diqqətindən qaçmır və diqqətləndirir. Elə xanım Leyenin Cənubi Qafqaza səfəri həm də Ermənistan-Azərbaycan arasında ötən ilin 8 avqustunda Vaşinqtonda paraflanmış sülh sazişi sənədindən sonraya təsadüf eləyir. Təxminən 11 ay keçib üstündən və o zamandan bu yana biz müxtəlif beynəlxalq tədbirlərdə iki liderin görüşlərini müşahidə etdik, izlədik. Mart ayında dediyimiz kimi Antonio Koç da Bakıda səfərdə oldu və s. Artıq bu sülh sazişi, sülh fonunda, danışıqları fonunda bu səfərin özü məsələn Avropa İttifaqının açıqlaması da var ki, bu səfərdə əsas istiqamətlərdən biri də bu sülh prosesini dəstəkləməkdir. Təbii ki, bu da öz-özlüyündə Cənubi Qafqazda daha münbit bir ortamın yaradılmasına, mühitin yaradılmasına dəstəyi özündə ifadə edir. Bir tərəfdən də Cənubi Qafqaz orta dəhliz kimi Avropa üçün cəlb edicidir. Çindən başlayıb Qazaxıstandan keçməyinə, Xəzər, Azərbaycan, Gürcistan, Türkiyə vasitəsilə Avropaya gedən xətt. Qədim İpək yolunun müasir versiyası belə deyək. Və orta dəhliz nə üçün Avropaya cəlb edicidir və bu qədər sərmayə yatırmağa meyillidirlər hazırda. Təsəvvür edin ki, təkcə Rusiyadan keçən yola alternativ kimi götürsək orta dəhlizi, məsafə baxımından 3000 kilometr qısalmaq deməkdir yolun qısalması. 3000 kilometr indiki sürətli iqtisadiyyat zamanında, dövründə nə demək olduğunu təsəvvür etməyə yəqin çətin deyil. Büdcəyə qənaətdir, yəni 3000 kilometrə sərf edəcəyim büdcəyə. Təhlükəsizlik məsələsi var. Rusiya hazırda Avropa üçün etibarlı tərəfdaş deyil, bu bir mənalı şəkildə də artıq vəziyyət buna əlavə aydınlıq gətirməyə ehtiyac yoxdur düşünürəm. Amma Çin, Qazaxıstan, Azərbaycan, Gürcistan yaxud da gələcəkdə bu Ermənistan da ola bilər. Azərbaycandan sonra həm də Ermənistanla şaxələn Azərbaycanın üstünlüklərindən biri də odur ki, coğrafi mövqeyini və imkanlarını səfərbər etməsinin Azərbaycan şaxələndirmə iqtisadiyyatına gedir. Yəni, istər Gürcistan üzərindən, istər bundan sonra Ermənistan da artıq belə deyək, ağlı başına gəldi. Yəni də sadə dillə ifadə eləsək və bundan sonra Ermənistan üzərindən də marşrutların deməli təmin olunması ilə artıq daha çox imkan əldə eləmiş olur. Avropa özünün Mərkəzi Asiya ölkələrindən, eləcə də Çinlə, Şərqi Asiya ölkələri ilə əməkdaşlığı fonunda. Məsələn, Avropa İttifaqının genişlənmə məsələləri üzrə komissarı Marta Kos ötən həftə Avropa İttifaqının yeni bağlantıları proqramına deməli təqdim elədi platformanı və deməli orta dəhliz layihələrinə qoşulacaq bu platforma vasitəsilə təqdimatda belə bir ifadə işlətdi. Kos deməli qeyd edir ki, İranda son müharibə başlamazdan əvvəl və müharibə dövründə təyyarələrin uçuş xəritəsinə diqqət yetirsəz, demək olar ki, bütün təyyarələr Qafqaz üzərindən uçmağa başladı.
Və bu da orta dəhliz vasitəsilə ticarət, enerji və rəqəmsal əlaqələrimizi təhlükəsiz formada necə təmin edə biləcəyimizi bizə açıq-aydın göstərir. Yəni bizdən Cənubi Qafqazdan şimal hissədə, cənub hissədə təhlükəli zona kimi düşünülür. Zaman-zaman bunlar gündəmə gəlir. Amma məhz Azərbaycanın üzərində yerləşdiyi bu xətt tamamilə təhlükəsiz, qısa, iqtisadi baxımdan bütün tərəflərini götürsək ən sərfəli variant kimi təqdim olunur. Və təbii ki, deməli, Azərbaycandan, Bakıdan xanım diplomatın təyyarəsi İrəvana uçdu və bu səfər artıq İrəvanda da may ayının da əvvəllərində İrəvanda oldu. Son deməli 2 ayda belə desə ikinci səfərdə Ermənistana və Avropa Siyasi Birliyinin tədbirində iştirak eləmişdi həmin vaxt. Bu gün isə artıq deməli Nikol Paşinyan növbəti dövr üçün baş nazir seçilib. Onun baş nazirliyi, növbəti baş nazirliyi dövründə ilk görüşləri olacaq deməli xanım Liya ilə Paşinyanın və burada əsas məsələ yenə də Rusiyanın təzyiqləri fonunda Ermənistana dəstək göstərməkdir. Bildiyimiz kimi Moskva bir çox İrəvan məhsullarına, Ermənistan məhsullarına artıq deməli məhdudiyyət qoyub ölkə idxalına. Bunların arasında deməli qida məhsulları var, kənd təsərrüfatı məhsulları var, şərab və güllər, bir çox məhsullar var ki, Ermənistandan idxal olunurdu Rusiyaya, artıq onların qarşısını alır və bundan başqa deməli Rusiyanın Ermənistana ucuz qiymətlə, Belarusa satdığı qiymətlə satdığı təbii qaz vardı ki, artıq bununla bağlı hədə-qorxular səsləndirilir. Həm qiymətin qalxması, həm də bu həcmin azaldılması ilə bağlı. Təbii ki, belə olan halda Ermənistan da deməli Azərbaycana da üst tuta bilər. Bunu Nikol Paşinyan da təksib eləməmişdi ki, biz oradan da enerji deməli asıllığımızı deməli təmin edə bilərik, enerji təminatımızı və bu yerdə bir məqam yadıma düşür. Ötən gün mətbuat konfransında deməli xanım Liya belə bir ifadə işlədi ki, bəs biz görüşlərimizdə Azərbaycan prezidenti İlham Əliyevdən bu fikri eşitdik ki, Ermənistana elektrik enerjisi ötürə bilərik, xətlər çəkilə bilər və bu olduqca maraqlı məqamdır və Avropa Komissiyası prezidentinin də kifayət qədər bəyəndiyi bir yanaşma idi ki, Azərbaycan prezidentinin liderliyində məhz iki tərəfli sülh sazişinin belə deyək, sadəcə kağız üzərində qalmaması üçün Azərbaycan tərəfi əlindən gələni eləyir. Bu həm Rusiyadan gəlib Azərbaycan üzərindən Ermənistana ötürülən yüklərdədir, həm Azərbaycanın özünün Ermənistana göndərdiyi Azərbaycan yanacağının, benzininin, dizelinin ora göndərilməsi məsələsidir. Yəni Azərbaycan bu sənədin, bu danışıqların sadəcə sülhün kağız üzərində qalmaması üçün nə mümkündürsə bunları eləyir. Bunu təbii ki, Avropa tərəfi də görür. Deməli, Paşinyanın seçki kampaniyasında deməli bir bəyanatı var idi. Ermənistan Avropa İttifaqının üzvlük perspektivi hazırki mərhələdə yalnız nəzəri xarakteri daşıyır. Bunu məsələn Moskvadan gələn təzyiqlər fonunda bir neçə dəfə səsləndirib. Hətta Moskvadan belə bir təklif vardı ki, gəlin siz bir referendum keçirin və baxaq Ermənistan xalqı Avropa İttifaqını istəyir, yoxsa Avrasiya İqtisadi İttifaqını. Paşinyan isə demişdi ki, bizdə hələlik bu sadəcə nəzəri xarakteri daşıyır. Hər hansı bir namizəd statusumuz və s. yoxdur ki, biz bu gün xalqdan hansını istəyirsiniz seçimini soruşaq. Belə bir Cənubi Qafqaz və Avropa arasında belə bir istinəşmə, yaxınlaşma var. Baxaq nələr baş verəcək. Bilmirəm, mənim fikrimlə razı olarsınız yoxsa yox. Sanki Ermənistan-Azərbaycanla olan münasibətləri daha da yaxşılaşdırdıqdan sonra, nisbətən daha qaydaya düşdükdən sonra sanki Paşinyanın çıxışları daha iddialı və özgüvənli səslənir. Əlbəttə, bir tərəfində Türkiyə var, bir tərəfində Azərbaycan var və belə bir vəziyyətdə özünü onsuz da çıxılmaz bir vəziyyətə salmışdı əvvəllər və artıq anlayır. O anlayır və onun çağırışları fonunda düşünürük ki, Ermənistan xalqı və ümumiyyətlə hakimiyyətə də bir də o dirçəliş yavaş-yavaş hiss olunmağa başlayırdı orada. Bəli. Təşəkkürlər Nəriman. Sağ olun. Minnətlar. Sağ olun. Uğurlar sizə də. Sağ olun.